Yadında mı? Dünya onda gözəl idi. O məhəbbət hər sevgidən əzəl idi. Keçdi şirin çağlar, soldu yaşıl bağlar. Xatirələr ağlar, geçdi daha. Yadında mı? O məhəbbət dəniz idi. O duyğular hər duyğudan təmiz idi. Soyuq yellər əsdi, illər yolumu kəsdi. Xatırladıq bəsdi, geçdi daha. O günlərə dönmək geçdi daha. O arzular sənsiz heçdi daha. Xatirələr nə istəyir bizdən? Olan oldu bizə, keçdi daha. Xatirələr çağırsa da, hara gedim? Yadında mı? Mən səninlə xoşbəxt idim. Olan oldu keçdi, o xəyallar heçdi. Bir də sevmək geçdi, geçdi daha. Geçdi.